Salam, hər vaxtınız xeyir. Bu gün çox ləzzətli, dadlı hazırladığım tava kotletini sizinlə paylaşıram. Bunun üçün mənə lazım olan 400 qram qiymə, 2 ədəd kartofu qabığını soyub rəndədən keçirdim. 2 ədəd soğanı rəndədən keçirdib suyunu sıxdım. 1 xörək qaşığı duz, 1 çay qaşığı isti yod. Qiymə yağlı olduğu üçün mən 2 ədəd yumurta istifadə etdim. Dörd xörək qaşığı çörək suxarikin əlavə edib, yaxşıca qiyməni qarışdırıram. Üzərinə stres çəkib soyuducuda gözlədirəm. Qiyməmizi gözlədərkən 6 ədəd orta boy kartofu qabığını soyub yuyuram. Onları uzunsov şəkildə doğrayıram. Qızdırdığım tavaya yağ əlavə edib kartofları qızardıram. Qızaran kartofları bir qaba yığıram və qalan kartofları da qızardıram. Soyuducuda gözlətdiyim qiyməni çıxardıram. Qaşıq köməyi ilə ovucuma alıb əlimlə şəkil verirəm. Qızdırdığım tavaya yağ əlavə edib, kotletlərin hər küzündə qızardıram. Budur, yeməyimiz hazırdır. Hazırlayan hər kəsə nuş olsun. Kanalıma abunə olub, videolarımı bəyənib, fikirlərinizi rəy bölməsində mənimlə bölüşməyi unutmayın. Gələn videolarda görüşərik. Hələlik!